Xidmətdə olduğum zaman səbəbsiz yerə məni hərbi hissədən təxris ediblər. Neçə dəfə araşdırma yazada getmişəm, nazirliyə müraciət eləmişəm, heç bir səbəbi bəlli olmuyub da, müraciətimə cavab verilmir. Hərbi hissə komandiri və zampalik tərəfindən babamla qarşında rüşvət istəyiblər, vermədiyimə görə məni işdən təxris edib. Kanalımıza müraciət edən Vüqar Bəhluzadə deyir ki, o Müdafiə Nazirliyinin en saylı hərbi hissəsində müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu işləyib və rüşvət vermədiyi üçün hərbi hissə komandiri tərəfindən səbəbsiz yerə işdən çıxarılıb. Problemi ilə bağlı dəfələrlə qurumlara müraciət etsə də şikayəti cavabsız qalıb. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və Müdafiə Nazirliyinə müraciət edərək haqqını tələb edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Xidmətdə olduğum zaman səbəbsiz yerə məni hərbi hissədən təxris ediblər. Səbəb də heç nə bilinməyibdi. Neçə dəfə araşdırma yazada getmişəm, nazirliyə müraciət eləmişəm, heç bir səbəbi bəlli olmuyubdur, müraciətimə cavab verilməyibdir. Günahsız yerdən hərbi hissə komandiri və zampalik tərəfindən öz başlarına mənim yerimə ərizə yazıb qol çəkib məni təxris ediblər. Babamın da qarşında rüşvət istəyiblər, vermədiyimə görə məni işdən təxris ediblər. Rüşvət istənildi, getdiyim hərbi hissəyə, rüşvəti vermədiyimə görə demişəm ki, Müdafiə Nazirliyinə məlumat göndərəcəm, xəbər göndərəcəm, ərizə yazıb ki, məndən rüşvət istənilir, gəldiyim hərbi hissədə. Sənin komandiri vurguladı onu, pul istəmişdi zampalikin əlinə. Verilmədiyimə görə mənim yerimə qol çəkib, ərizə yazıb qol çəkib, məni işdən çıxardıblar bir gün içində. Səhər-səhər işə gedən vaxtı getdim, dedilər təxrisləsən, işləmirsən hazırda burada. Harada məlumat vermişəm, heç kim məlumatıma cavab verilməyib. Harada gedirəm, yəni getdiyim yerlər qəbul eləmir mənə. Müdafiə Nazirliyindən isə də dəfələrlə ərizə yazmışıq, ərizəmizin cavabı gəlməyibdi, baxılmayıbdi. Bu harada ayın 7-ci günü də getdik Bakıya Müdafiə Nazirliyinə qəbul eləmədilər. Dedilər, gördüyünüz saat 9-a kimi. Gözlədik təzədən getdi, yenə qəbul etmədi, qapıdan bizi qaytardılar deyə. Və bəllidir, pul alınır, məsələn, biz özümüz könüllü gedib vətəni sevən şəxs kimi, gedib özümüz könüllü oxuyur, qəbul olmuşuq, işləmişik. Bizim kimsələrini çıxardılar, yerinə bir başqa bir bahanə uydurub, qara yaxıb adına işdən çıxardır, yerinə pul ilə yığırlar. Bir müddətdə onlar da işləyib, işdən çıxardılar, bax, elə-elə oyun gedir oxuyurlar. Cənab nazirdən xahiş edirlər, Mehriban xanımdan, cənab prezident İlham Əliyevdən xahiş edirəm ki, bununla bağlı bir köməkliyi olsun. Səbəbsiz yerə biz işdən çıxardılmışıq.